Ali Pormer. Nağazana çala boya boy. Kriz akan sana yeri takta piştim arkada. Ben de benzin çok yiyor. Üzülür sayın ona göre. Tapinder. Oo, ben de tit bu. Bomba şeydi ha. Ha, iyi yakşı iyi var. Bas ben bazarda almışım. Onu demirəm kasta. Kızı deyirəm. Ha ha. Gita. Mənim sevgilimdir ama oğraşın biri var. Mənden yaraşıqlıdır kızın gözünə girib. Hatta ki kızın gözüne girsin, başka yerine yok. Sen ol o kızdan el seçme. O cadana tutursan aparıp çüngranı başına çişeliyiz. Ah! Tanıştık, bagaja sokursan, yaxşı. WhatsApp'ta Insta'da tutrazını teliyirsen, koyma onunla yazışsın, başüştün. Yaxşı. Mister deyir, maska niye takmışsın? Böyle soruşma kaybolsun. Ay xiyar, bak buna göre takmışam. Boom! Mister sizin borcunuz 1 manat 50 qəpikdir. Məndə pul yoxdur. Ama bilirsen ne var? Ne şey Hazreti Abbas şapalağı var. İstiyorsan? Yok ya da o kalsın senin. Ay sığılma bel ağıllı ol. Ah Dürdane, Dürdane ne yumuşak dağın var da sen kanıza. Ooo Dürdane vaxtıdır. Peziler gelir mezelenme vaxtıdır. Bura Hindistan'dır xiyar, alnı kırmızısız gəzmə. Son dəqiqə xəbərlərlə siz qarşınızdayıq. Şəhər cəmatının dediyinə görə kırmızı... Kırmızı kəstüm? Ay, çinli. Götvərən nə vaq ağırlanacaq? İndi mamanıza rozbut on geyindi. Həm, bələt, baxaram! Bu sənin var yoxdan ələkədə. Gəl indi mən də sənin mamanda belə deşik açım. Daldan! Qabaqdan! Ağızdan! Ay sünnətin dağılayan oğlan, deyirəm ki sənə pizzanı mən zakaz eləməmişəm. Yalancının? Kitayski prezervativ. Mən zakaz eləmişəm, gət görüm ə bura. Əvvəla pizza yox, lahmacun. Bu nə hoqqadır belə? Sən kimsən ə? Qadan alıb başqadır, boğ idi. Buyur, götür, götür, pulu mə verərəm, götür, halal xoş. Xalal, ala şatı kartdan çıx. Hep bir de mümkünsə ədəbini ver oradan. Vəziyyət bir sprey qəpiyə də güllatırıq. Bəlkə deyirəm axşam yığışaq gedək uşaqlarla. Sən öz frəncizin yanına qəşəng qızlar gəlib. Full şeylərdir. Yəki oğlansan ha, bəcə sən xəbərim yoxdur. Sən nə vaxta kimi belə peysər çıxırsan? Bunu da qaldıraq, bunu peysər çıxmaq şərəfinə. Ətulun, ətulun. Ən çox hansı pozanı sevirsən, az bilmədir, görüm hardan gedim, hay maddir. Məncə daldan ged. Sən öl bu barmağımı soxaram sənin. Ya da o soxar. Mənə bax pivə boskası. Dinən qələt eləmişəm, pox yemişəm. Qələt eləmişəm, qələt. Qopardarım mən səni. Yox, şək, şək, şək. Qopardın yazığın mənim işlərini. Bıraq. Davay sürüş mamanın yanına. Vazgeyincədə. Neysə bu çayı qoyaq qırağa. Nə gizlədir sənə az oradan. Oo, həri səni vəhşi. Qulağa say qız mənə, mən sənin bildiyin oğlanlardan döyürəm. Mən ancaq çaxma işinə baxıram. Takışda bir də belə hərəkətlər eləmə. Yaxşı bala. Amma mənə barda belə deməmişdin. Demişdin, bəlkə prob eləyir. Mənlə evlən də. Aa, haradan çıxartdın onu? Çıxan yerini boş ver, evlənirsən ya yox. Bax, ya hə ya yox. Başdan deyirəm, nazmaz çəkən döyürəm. Həkim, desən öl, mən ölüm. Var yoxla nə eləsən, xərcəksən? Bunu demək çətindir, amma var yoxla nə eləsiz, xərcəksiz. Qaqa, səni qara qəristoklu bir nəfər axtarırdı. Vizit qasını da verdi mənə. Bizə gələn məlumata görə siz xərcəngə tutulmuşuz. Və biz sizə... Hansı var yoxsuz deyil? Xayiş edirəm, sözümü kəsməyin. Biz sizi ölümsüzləşdirə bilərik. Və siz bir dərman kimi göylərdə uça bilərsiniz. Razısınız? Tək, sən yaxşısı yavaş-yavaş qıranı qatdala buradan. Başımıca xarab elədim. Bu xiyarın şotunu divayına yazarsan. Wade bu təklifə birincidə yox desə də sonradan beyninə batır və gecə qızdan xəlvət çıxır gedir. Və bir də gözün açır ki, bildiyin xərəkdə gedir əməliyyata. Spiderman olmağa hazır olun, cənab Wade. Torka bir dənə kostyumun rəngini göyələməyin, sonra mənə qalıboy deyərlər. Qırmızı eləyin, qırmızı, qırmızı, Spidermanın kostyumu kimi, yaxşı? Bir yavaş elə bir kartoşka səbəti qoyurlar yerə. Ağzındakı spiska nədir, türkün məsələ, nəyin priviskasıdır, hə?
Gülçörə, səbləşmə, səbirli ol. Qurum saxçada, bu dəqiqə məni açırsan tez. Naxçıvanlıdır bu deyəsən. Topşeyin mutantlaşdırma prosesi başlayır, iğnədən cübbirlədib, eşşək kimi bunu çıxınırlar qəşək sənə. Moikan aporundan qəşək suluyurlar, sonra bunun başını soxurlar suya, bu kley kimi suya da nədirsə. Ki, yəni mutantlaşsan. Deyirəm, çox sırtıq gədə sənə, başıva yüzdən oynaşdın, mutantlaşmırsan da. Bu da effekt göstərməsə, səni şalvarından divara asacam, başa düşdün. Şalvar var ki, elimdə, triapka gədə. Narahat olmasan, asmağa yer taparım mən. Bir də sənə bir sir verim. Biz burada Spiderman yox, biz burada qara angut düzəldirik. Və bu səfərki cəhd uğurla alınır. Gördüyünüz kimi Veyt mutantlaşır. Did I say this was a love story? No. It's a horror. Əla, əla. Oradan bir cüzcü gətirək, təzə üzündən bir salamlaş. Nə qardı sən mənə? Sifətini qızarmamış kotletə döndərdik biraz, başqa heç nə. Sonra Veyt qızın ağzından kibri təkişdirir və buraları yandırır, partladır. Bundan da xilas olur, çıxır çöla. Bu biz işmiş üzə görə Venesiyanın qabağına çıxa bilmirəm. Yaxşı da, Bill. Sən Venesiyanı tanıyırsan axı. O sənə hər halınla sevir. Hər üzünlə sevir. Ohoho! Belə sevər səncə? Yox. Səni belə görsə altını batıra bilirəm ki. Ay, sağ ol. Belə də xatirinə dəyməsin. Üzün qoca nənə papasına oxşuyur. Onu bunu burax. İndi mən nə poxlayacaq? Maska tax üzünə heç kim görməsin. Nə? Deyirəm maska tax, xiyar. Bu maskada da nəfəs almaq olmur, deyəsən. Dağılı nə bilət, xışlayacam sizi. Səni güldürə-güldürə öldürəcəm. Buz kombaynın altında xışlayacam səni. Müdürün hardadır yerini denən mənə. Ay, üç kantofqalar, ara geyirsiniz. Deyəsən, havalandırma işləmir, buraları sizi götürürdü bayaqdandan. Xış, eləmə, eləmə, eləmə. Elə bildin, qaçasın əlimdən. Sənin ağzını cırıb oturan yerinə dürtərəm. Çox xahiş edirəm, mənə bir şey eləməyin, mənim üçün haqq yoxdur. Soxçı bə, sən baş tutan yekəssən elə. Yerin 7 qat deşiyində də olsa, o cədən tapmalıyıq. Harada oturur, harada sıçır, harada siyir, harada içir, harada vurur. Lüboy deşiyə baxmalıyıq, başa düşdün. Heç nə, gəlin bu həftəni Barsaya, yox reala yazaqım. Barsa nəsə bu yaxınlarda görürüz zəifləyib. Üç reala yazaq. Siz kimsiniz, nə istəyirsiniz? Bax dostum, bizə Veyt Wilson lazımdır. Özü mənim köhnə dostum olur. İndi bu dəqiqə üzü sifəti, yəni büzüşmüş duruşu yoxşuyur. Harada tapa bilərik onu? Elə bir adam tanımıram mən. Bu filfil o yalan danışır. Karoçu şəkli görürlər, aləm dəyər bir-birinə. Ağıllı olun. Sən bir arxana bax, arxanda 20 dənə püşka dayanıb. Düz deyir, bırax onu. Veyt, səni taparanlar axtarır, sən ol, qaç gəblə tez. Bu dəqiqə elə bir vəziyyətdəyəm ki, həm qorxuram, həm qorxmuram. Ona nə ad verirlər, nə deyirlər ona? Cəsur ördək deyərlər yəqin. Və Veyt gəlir bara, əslində qızı qorumağa gəlir, yəni sevgilisini. Amma bir türlü, yəni bu sifətdən o qızın qabağına çıxa bilmir. Vanessa, bura gəl. Səni çöldən axtarırlar, deyirlər köhnə sevgilindir, kimdir? Venesiya çıxır çölə, əlbəttə ki, bu Venesiya üçün bir tələdir. Çünki Veyt'i tutmaq üçün Venesiyanı qaçırmalıdır. Mən bilirdim ki, sən ölməmsən. Mən bunu hiss eləyirdim. Qız allanır, elə bilir ki, Veyt'dir, amma əslində Veyt deyil. Və bir az keçəndən sonra özü də görür, amma Venesiyanı üçə qaçırırlar. Veyt özünü yetirənə qədər, Lora dildə desək, dəvənin quyruğu yerə dəyir. Və bir az gəlir yerdə Venesiyanı kaşlıqını tapır, rəmin olur ki, Venesiyanı qaçırırlar. Yaxşı da özünə alır ki, nə olur? Onu mən tutsam, onun ağzını
Ağzını bir adam adasın. Zipilin. Ey çok lan sen papazlık da değilsin. Sen aldın. Ne oldu be? Ne uğraştın? Şarapsızdı bu. Ne ses o? Ne ses o? Telefon tap. Ne ses o? Ne de o kim yazır? Sirin sesdi. Sen Cövşət sağırdığını yazır. Bir de bu smile aldım. Bu ne smile'dı? Bu Pox təpəsidir aslında. Ben onu evvel elə bilirdim sözün düzü. Şokoladlı marajdadır. Mənə silah lazımdır. Və Polnu bayağı yüklənib gedirlər Venesanı xilas eləməyə. Ağzına şükür nə deyir bu? Mənə baxın malbaşlar, bilmirəm kimsiz ama səhv adamı qaçırtmışsınız. Mənim kesmiş sevgilim ölüb. Hə, biz elə bilirdik ama ölməyib sağdır. Bir də eşitdim, fantazi sekslərlə məşğul olmuşsunuz. Ayıb olsun sizə, çox ayıb olsun. Nə tərsən ağzım əməş? Deyirəm, utanmırsan, ne et? Az bilməm, üzümə bakıyorum, utanan sifət var məndə. Tak, belə elə, get əncəbongon tez sağlayın. Mr. Dib, arxada oturan material nədir, dəmirdir, daşdır? Nə dəmirdir, nə daşdır, o şəhərin əncəbongosudur. Əncəbongo, yadına saxla. Dəbindir. O ses neydi kadın? Eynen siz dediğiniz kimi Mr. Deed. Apardım o cedenin çöğün kranda başına oynaştım. Siz ne dediniz? Eynen de helal edelim. Sonra getirdim saldım bagaja. İndi deyil kıza yakın getmiş. Svetta para bile yakın gedenmez. İndi para basacağım sürünün aşağıda. Mən belə söz dememişim. Mesundan uydurur. Valla şaratır mənə. Ay cedə, ağını başıma dəvşir. Mənə de şaratma. Kinsizdeki kızın gözüne belə gelenmezsən. Dereden aşağı at o cedeni. Dağ patanı hazırsız eylence başlayır. Sen de mən dediklerimi yaddan çıxartma. Ağıllı kadınları seviyorum. İri memelileri babşim seviyorum. Ohoho, hele sen de işi. Gördün az ne vardı? Az o telefonu tuğla qırağı bunu nöttünü dağıt. İndi maman ağladı. Dağıtın bled. Sinəsi göyüsə qan çıx. Ən oğraş. Uy, sənin az dördün ha. Uy, Qüdrət. Sən nə qələt edirsən? Deyil, bu sən? Albət demirsən, bə sən burada başı özüm it bir şey yemeyirlər. Ay, şərəfsiz. Mən elədiyim, bəs də ölkümə hələ bir sevgilimi də qaçırtmısan. Sevgili bir xilas eləmək istəyirsən, zəkəməndən boğuş. Ofşun, bunlar gelir bir-birinə, çax çıxdı, qan çıxdı söhbəti. Frensiz tam elə Deadpool öldürərkən, qız gəlir arxadan gədəyə saplayır. Tam elə hər şey bitdi deyirdi, Frensiz yuxarıdan Wade'in üstünə tullanır və qırışma başlayır. Frensizi tutmaqda məqsədi onu köhnə üzünə qaytarmasıdır. Amma Frensiz isə deyir ki, bu mümkün deyil. Axırı Wade Frensizi öldürür, film də burada bitir. Sən uğraş. Tez mənim üzümü köhnə halına qaytarırsan, tez. Bu mümkün deyil artıq. Belə öləsi köpəkdi bu. Vur, vur qədəsi. Vur, oradan vurma bizə lazımdır, oradan vurma. Cındır, gədə cındır. Niyə məni qoydun, qaçdın? Wade bu qıza bütün əhvalatı danışır, yəni mənim köhnə üzüm artıq yoxdur deyir. Üzgündəyəm deyir, məndən qorxa bilərsən deyir. Qız isə maskasını sökür və Wade-i görür. Tək bu baş yox, paltarın altında da çox şeylər dəyişib. Ən böyük dəyişikli bilirsən arda olub, turbo penis. Biraz etikalı danış, Wade. Burada cavan qız durub. Siz buranı nə kəstirmişsiniz, babşim? Gedin. I don't really